Xəbərlərə baxdınız. Xəbərlərdən yenidən sonra biz səhər mərkəzindəyik və səhər mərkəzində bizim növbəti qonağımız var. Azərişıq Səhmdar Cəmiyyətinin sədri müavini cənab Ramil Yusifov. Ramil müəllim, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. 199 çağrı mərkəzi yeni yaradılıb. Bu çağrı mərkəzində də xidmət səviyyəsinin ölçülməsi məqsədi ilə danışıqlar qeydə alınır. Amma bu səviyyə hansı səviyyədədir? Xidmətin səviyyəsi. Bu haqda danışırız zəhmət olmasa 199 haqqında. Əvvəla qeyd edeyim ki, çağrı mərkəzi yeni yaradılmayıb, bu çağrı mərkəzi var idi. Amma çağrı mərkəzi çox, belə deyək, müasir mərkəzləşdirilmiş zənglər sistemi vasitəsilə təkmilləşdirilib, müasirləşdirilib və xidmət səviyyəsi çox yüksəldirilib. Mən sizə deyərdim ki, bəlkə də bugün Azərbaycanda ən yüksək keyfiyyətlə xidmət edə bilən bir çağrı mərkəzinə çevrilmişdir. Yəni, sual verə bilərsiniz ki, əvvəlkindən fərqi nədən ibarət idi bunun? Onu... Xeyr, nömrəsi dəyişir. Nömrəsi eyni deyil. 199 olaraq qalıb. Sədəcə olaraq, burada deyək ki, əvvəllər yalnız bu çağrı mərkəzi qəza xidməti kimi fəaliyyət göstərdi. Qəza xidmətinə görə kimlərsə zəng vururdu və buradan cavablar ala bilərdi. İndi isə bu tək qəza xidməti deyil, burada abunəçilərimizin rahat, belə deyək, cavablandırılmasını təmin etmək məqsədi ilə bu çağrı mərkəzinə verilən, demək olar ki, elektrik enerjisindən bağlı bütün sualların cavablandırılması prosesi burada yekunlaşır. Yəni, istəsəz burada sayğacla bağlı sual vermək olar, istəsəz burada satışdakı, deyək ki, elektrik enerjisinin dəyəri ilə bağlı sual vermək olar, borcla bağlı sual vermək olar ki, məsələn, mənim borcum nə qədər idi, ola bilsin, elə əməkdaşlarımız var ki, bugün applicationlardan, deyək ki, onlayn qayda da kompüter sistemlərindən istifadə edə bilmirlər, yaşlı, deyək ki, abunəçilərimiz var. Onlar bura zəng eləmək vasitəsilə bunlar bütün bu sualları cavab tapa bilərlər. Bundan əlavə, deyim ki, burada artıq elektron qayda da bizim bu çağrı mərkəzi abunəçilərimizdən gələn sualları cavablandırır. Ən çox hansı sual gəlir? Üzr istəyirəm, istər burada sosial şəbəkələr vasitəsindən verilən suallar ola bilər. Bu, həmin 199 çağrı mərkəzində müraciətlər zamanı. Hətta burada WhatsApp üzərindən, Facebook üzərindən, digər sosial, Instagram üzərindən, sosial şəbəkələr vasitəsindən onlayn və elektron qaydada yazışmaları çox rahat şəkildə cavablandırırlar. Və üstünlüklərindən ən böyüyü də ondan ibarətdir ki, abunəçi artıq sual verdisə, o sual bağlanana qədər bu izlənir və o sual bağlandıqdan sonra artıq onlar çeşitlənmiş şəkildə deməli, saxlanılır. Yəni, mən zəng elib 199-a desəm ki, bizdə işıq yanmır, soruşurlar, adətən ünvanı soruşurlar. Onda siz zəng elin yasamala nömrə, şəhər nömrəsi verirdilər, yönləndirirdilər. Orada telefonla cavab vermək böyük bir əziyyət idi. Yəni, bunların hamısı 199-dan artıq yeniləşmiş, təkmilləşdirilmiş çağrı mərkəzi ilə bunlar hamısı bitdi bu söhbətdə. Tamamilə doğru deyirsiniz. Elə bil ki, bizim içimizdəsiniz, siz bu sual deyirsiniz. Başıma gəlib ona görə deyir. İşıq yanana kimi təqib edirlər. İndi mən sizə tam əminliklə deyə bilərəm. Bilərəm ki, bugün artıq o şəkildə deyil. Yəni, yerlərdə olan artıq o telefon nömrələri də artıq bloklanmışdır. Onlar hamısı mərkəzləşdirilmişdir. Yəni, siz ancaq 199-a zəng vurursunuz və 199-dan cavab alırsınız. Onlar siz cavab istəməsəniz belə sizin telefon nömrənizi götürür və sizə ən azı bir mesaj şəkilində göndərilir ki, sizə SMS gəlir ki, sizin evinizdə artıq işıq yanmışdır və yaxud da sizin istəyiniz həll olunmuşdur və yaxud da ki, borcla bağlı verdiyiniz sual filan səviyyədə həll olundu. 199 çağrı mərkəzi tamamilə yeni bir səviyyədə işləyir. Hörmətli tamaşaçılar, sualınız varsa işıqla bağlı zəng eləyə bilərsiniz. Azərbaycanda bir vahid pəncərə yaratdı, rahat bir çıxış yolu yaratdı. Bu səhər biz bir xəbəri oxuduq ki, Azəriqaz və Azərişıq Səhmdar Cəmiyyətləri arasında dünən memorandum imzalanıb. Bu memorandum əhaliyə nə verəcək? Bəli, tamamilə doğrudur. Dünən Azərişıq və Azərqaz rəhbərləri arasında belə bir memorandum imzalanmışdır. Əsas məqsədlər bildiyiniz ki, bunların hər ikisi kommunal təşkilatdır və bunlar biri-biri ilə, belə deyək, sıx işləməli olan bir təşkilatdır. Memorandumun əsas, deməli, əsası da elə əsasən ondan ibarətdir ki,
deməli bu kommunal təşkilatların bircə fəaliyyətinin harmoniyasını təşkil etməkdən ibarətdir. Yəni bunlar bu təşkilatlardan birində ciddi problem yarandıqda deyək ki, digərində suallar çıxa bilər. Məsəl üçün deyək ki, bircə fəaliyyət zamanı artıq bu sualları ortadan qaldırmaq mümkündür. Deyək ki, hansısa bir rayonda təmir zamanı, hansısa bir küçədə, hansısa bir qəsəbədə, deyək ki, qazın olmayacağı barədə bizim məlumatımız olduğu zaman biz həmin ərazilərə daha diqqətli olacağıq, həmin ərazilərdə əvvəlcədən baxışlar keçirəcəyik. Yəni, bu, bilirsiniz, elektrik enerjisi deyək ki, mənzillərdə, deyək ki, qeyri-yaşayış sahələrində əsasən aydınlatma məqsədi ilə elektrik işlədicilərini istifadə etmək, deyək ki, soyuducudur, televizordur və digər avadanlıqları istifadə etmək məqsədi ilə əslində istifadə olunmalıdır. Amma deyək ki, qaz olmadığı zaman məcburən artıq burada elektrik peçiləri falanlar, bunlar dövrəyə girən zaman istər-istəməz deməli, şəbəkədə əlavə yüklənmələr ki, yaranır. Bu zaman bircə fəaliyyətin təmin olunması çox önəmlidir. Bundan əlavə, ümumiyyətlə, gələcəkdə vahid kommunal sisteminə gələcəkdə keçidlə bağlı ilkin mərhələnin ilkin addımıdır, mən deyərdim. Var belə bir plan? Belə bir proyekt, deməli, strateji yol xəritəsində mövcuddur. Yəqin ki, inşallah bu istiqamətdə də bu addımların atılmasının bir özəli qoyulur bununla bağlı. Digər, aha, buyurun. Digər bir məqam deyək ki, siz deyə bilərsiniz, vahid fəaliyyəti nəyi demək istərdiniz? Bu sualın cavabı ondan ibarətdir ki, deyək ki, hər hansı bir yerdə baş vermiş qəza zamanı, deyək ki, abunəçi bizim çağrı mərkəzinə müraciət edərsə, biz artıq onu, deyək ki, o sual verə bilərsə, işıq, deyək ki, Azərişığın çağrı mərkəzində müraciət edib, amma qazla bağlı sualı var. Bəli. Ola bilər. Yəni, bir abunəçi bir nömrəyə müraciət edir. O zaman biz həmin o çağrı mərkəzi vasitəsilə həmin abunəçimizi yəni, bir xətlə deməli, Azərqazın çağrı mərkəzində inteqra edə bilirik. Yönləndirə bilirik. Biləcəyik və bu da əlavə bir üstünlük deməkdir. Yəni, bu proyektdə artıq deməli, növbəti etapda öz həllini tapacaqdır. Xəritədən danışdınız bayaqları ki, yol xəritəsi hazırlanıb işlə bağlı. Mən başqa xəritə haqqında soruşmaq istəyirəm ki, 3D xəritə hazırlanıb və Azərişıqda bu istismardadır. Yəni, bu 3D xəritə nədir? O, bizə onun üstünlüyü nədir? Bir abunəçi kimi, işıq istifadəçisi. Əvvəla onu qeyd edeyim ki, o strateji yol xəritəsində kommunal xidmətlərin strateji yol xəritəsi vardır ki, deməli, bu strateji yol xəritəsində Azərişığın qarşısına qoyulmuş 6 bənd vardır ki və qeyd etmək istərdim ki, ötən il ərzində, 2020-ci il ərzində Azərişıq bütün qarşı qoyulmuş hədəfləri 100% yerinə yetirdiyi üçün strateji yol xəritəsində birinci yerə layiq görülmüşdür. Yəni, bu, təbrik edirik. Çox təşəkkür edirik. Çox təqdirə layiq aldır. Digər məqamı siz qeyd elədiniz, 3D mobil, 3D map. Adından da göründüyü kimi bu 3D mobil bir xəritədir. Həmin xəritə vasitəsilə bu ilk dəfə olaraq mən sizə deyərdim ki, Azərişıq tərəfindən təqdim olunmuşdur. Bugün heç bir kommunal təşkilatda belə bir xəritə yoxdur. Bu xəritənin digərlərindən fərqi ondan ibarətdir ki, əvvəla bu mövcud vəziyyətdə yerdə relyefin hər hansı bir nöqtəsinin çox belə deyək, dəqiqliyi vasitəsilə görülməsini təşkil edir. Bir ərazinin həmin xəritə vasitəsilə skal olunub ortaya qoyulması, yəni bu efirdən də görsənir, həmin ərazilərdə bizim mövcud şəbəkəmizin hansı vəziyyətdə olduğunu, həmin əraziyə, həmin ərazidə baş vermiş qəzaların hansı nöqtədə yerləşdiyinin operativ şəkildə deməli, təyin olunmasına, bundan əlavə belə deyək, yerini getmədən, deyək ki, müraciət olunmuş abunəçinin hər hansı bir müraciətini deməli, operativ şəkildə həyata keçirilməsinin 100% deməli, qaydada təmin olunmasını təşkil etməkdən ibarətdir. Bundan əlavə mən sizə deyərdim ki, işğaldan azad olunmuş ərazilərdə mövcud vəziyyətin deməli, göz önünə gətirilməsi, onun analizi olunması üçün həmin
bu mobil, üstü mobil xəritələrin çox böyük üstünlükləri vardır. Bax, elə işğal olunmuş ərazilərin azad olunandan sonra Azərişıq hansı işləri görür indi hal-hazırda ki vəziyyətimizdə? Çox sağ olun. Bu sual həqiqətən də hər birimiz üçün cavab vermək qürur vericidir. Möhtərəm Prezidentimizin Ali Başkomandanın rəhbərliyi altında bildiyiniz kimi deməli işğalçılardan 44 gün ərzində deməli Qarabağ və ətraf 7 rayonu təmizlənmişdir və bu müddət ərzində mən sizə deyərdim ki, Azərişıq qarşısına qoyulmuş hədəflərə 100% çatmışdır. Yəni tam əminliklə qeyd eləmək istərdim ki, bu ərazilərdə Azərbaycan əskərinin yanında eyni zamanda biz Azərişıq nümayəndələrini yerləşdirmişdik. Necə yəni, necə sual ola bilər? Yəni, işğaldan azad olmuş ərazi deyək ki, Cəbrayil rayonunda əgər bizim əskərlərimiz oranı azad etmişdirsə, onlara elektrik enerjisi vacib hava su kimi lazım idi. Artıq biz çox qısa bir zamanda onlara elektrik enerjisi vermişdik. Təmin etmiş salmışsınız? Bəli, bəli. Cəbrayil şəhərinə iki dəfə verdik. Hadrut Ağoğlan qəsəbəsinə, Azərbaycan tərəfindən, iki dəfə olan Azərişıq tərəfindən elektrik enerjisi verildi. Su qovuşan istiqamətində hal-hazırda işlər aparılır və 35 kilovoltluq xətt çəkilir Azərişıq tərəfindən. Çox qısa zamanda o ərazilərdə elektrik enerjisinin təmin olunacaq. Ağdamın işğaldan azad olunmuş ərazilərində monitoring qrupunun elektrik enerjisinin təmin olunması 100% həyata keçirilmişdir. Hal-hazırda möhtərəm prezidentimiz tərəfindən Azərbaycanın mədəniyyət mərkəzi elan olunmuş Azərbaycan incisi sayılan Şuşa şəhərində 28 ildən sonra artıq Azərbaycan işığı yanmağa başlamışdır. Artıq işləyir, yarım stansiya tikildi qutardı. Biz bu yaxınlarda xəbər verdik, danışıldı ki, iş gedirdi orada havaya baxmayaraq. Qarabağ hər birimizin ürəyində işıq yandırdı və Azərişıq da bu işığı biraz daha aydınlatdı. Hətta ötən dəfəki verilişlərimizi biz xüsusilə vurgulamışdıq. Bizim ölkə başçımız həmin o ərazilərə gedəndə və məscidlərə girəndə o işıqların necə gözəl görsənirdi, çox qürur verici bir sistir. Ramil müəllim, illər öncə həmişə soyuq olanda, şaxtalı hava olanda insanların canına bir qorxu düşürdü ki, ayman ışıqlar tez-tez kəsiləcək, qalacaq soyuqda və s. Çünki bəzi olur ki, qaz da olmurdu. Və siz biraz əvvəl qeyd etdiniz ki, yüklənməyə bağlı olaraq ışıqlarda, ışıqın verilməsində fasilələr yaranır. Amma şükür Allaha, son illər belə hallar rast gəlinmir və ya az rast gəlinir. Əlbəttə, bilirsiniz, elektrik enerjisinə təminatın 100% həyata keçirilməsi və davamlılığın təmin olunması Azərişıqın ilk başlıca vəzifələrindən biridir və abonent məmnunluğu. Yəni, bu Azərişıq üçün çox vacibdir. Çünki Azərişıq paylayıcı şəbəkə olaraq 2015-ci ilin fevral ayında yaradılmışdır. Bu müddətə qədər Azərişıq deyilən bir qurum yox idi, amma Azərişıq yarandıqdan sonra fəaliyyət çərçivəsi artıq Bakıda yox, deyək ki, digər regionlarımızda da həyata keçirildi. Bu zaman ölkə rəhbəri tərəfindən Azərişıq qarşısına qoyulmuş yeganə məqsəd ondan ibarət idi ki, Bakıdakı effektiv elektrik enerjisinin verilməsi, dayanıqlığı bütün regionlarımızda da tam şəkildə həyata keçirilsin. Yəni, Azərişıq rəhbərliyi qarşı qoyulan bu vəzifənin ötəsindən gəlmək üçün bütün istiqamətlərdə vəziyyət analizi olundu. Yeni infrastrukturun yaranması istiqamətində tədbirlər həyata keçirilməyə başlandı və ilkin olaraq qısa bir zamanda reabilitasiya tədbirləri həyata keçirildi ki, bununla müəyyən mənada artıq Bayağı Tutu xanımın qeyd elədiyi həmin sualların ilkin mərhələdə həyata keçirilməsi yekunlaşdırıldı. Digər mərhələ isə daha müasir, innovativ texnologiyanın tətbiqi istiqamətində şəbəkənin yenidən qurulması idi. Hal-hazırda bu işlər aparılır, davamlı şəkildə yerinə yetirilir və artıq Azərişıq qarşı qoyulmuş vəzifəsini regionlarda da tam şəkildə həyata keçirir.
Demek ki bu çok güzel fikirdi ki rayonda veyahut da geri yerde her hansı bir biznes sahibi de, insan da, adil bir fermer de ne seleme istiyor ve görür ki orada hiçbir ümumi bir kommunal yoktu ki bu insan ne ışık var, ne gaz var, nesi var. Ama artık bütün bölgelerimizde bak bu adımlar atılıp ve onun neticesinde insanlar gelip burada rahat hayatlarını kurabilirler. Ramim Hanım, yeni tikillerden bağlı böyle bir sual var. Bu hamımızı maraqlandıran bir sualdı ki, yeni tikili binada ev alan şəxsə deyirlər ki, sayğaclar qurulması üçün, qoyulması üçün bəlli bir məbləğ ödənilməlidir. Bu nə qədər düzgündür? Çünki mən bildiyimə görə... Yəni, MTK tərəfindən belə bir şərt irəli sürülür. Hə, mən bildiyimə görə sayğaclar pulsuz verilir abunəçilərə. Bunun nə dərəcədə düzgün olmağını istəyərdim ki, siz bir aydınlığı gətirəsiniz, biz Azər Işığın nümayəndəsi kimi. Çox gözəl sualdır. Əvvəla onu deyim ki, siz suala elə özünüz fikir söyləyər üçün cavab verdiniz. Abunəçilərə sayğaclar pulsuz verilir. Yəni, bu cavabın bir hissəsidir. Bəli, bugün MTK-larla bağlı Tutuq xanımın qeyd elədiyi kimi müraciətlər deyir ki, yerinə yetirilən zaman bəzi yerlərdə deyilir ki, bu elektrik şəbəkəsi tərəfindən təmin olunmaqdır. Əslində isə qaydalarda və şəbəkə məcəlləsində qeyd edildiyi kimi deməli, qarşıya qoyulmuş tələb deməli, fiziki şəxslər üçün elektrik sayğacı, yəni heç bir vəsait ödənilmədən həyata keçir. Pulsuz. Bəli. Amma qeyd etdiyimiz kimi fiziki şəxslər. Fiziki şəxs. Fərd olaraq. Fərdi. Fiziki şəxslər üçün. Bəli. Amma MTK dediyimiz həmin mənzil, deməli, tikinti kooperativləri tərəfindən həyata keçirilmiş tikintilər, bunlar artıq fiziki yox, hüquqi şəxslərdir. Hüquqi şəxslər olduğu üçün bizim isə müqaviləmiz həmin hüquqi şəxslərdir. Biz MTK rəhbərliyi ilə müqaviləmiz var. Və onlar bizim üçün bir abunəçidir. Yəni, bir hüquqi şəxs bir abunəçidir. Həmin o bir abunəçi ilə bizim aramızda, Azərişik arasında olan həmin o müqavilə əsasında biz onlara bir nöqtədən elektrik enerjisini veririk. Artıq burada deməli, həmin bina təhvil verilməyə hazırlaşır. Bunlara fövqəldə hallar tərəfindən müəyyən sənədləşmələr aparılır, qəbul olunur. Deyək ki, Azərqaz tərəfindən, Azərişik tərəfindən artıq bina tam şəkildə tikinti qəbul olunduqdan sonra fərdi şəkildə biz abunəçilərlə müqavilələr bağladıqdan sonra onların sayğaclarında baş vermiş hər hansı qüsurlar varsa, yanarsa, digər sıradan çıxarsa, vaxt ötərsə, istismar müddəti bitərsə, o halda artıq o elektrik sayğacları heç bir vəsait ödənilmədən Azərişik tərəfindən tam şəkildə təmin olunur. Hörmətli tamaşaçılar, yeni tikililərdə sizə deyəndə, MTK tərəfindən deyiləndə ki, sayğaclara ayrıca məbləğ ödənilməlidir, bu Azərişıqda aidiyyatı yoxdur. Azərişıq bunu təmin edir hüquqi şəxs olan MTK-ya. MTK isə öz növbəsində o sayğacları pulla satmağa ixtiyarı var. Və ya dünənləri, dünən yoxsa, aydın bizdə evdə bu hadisə baş verdi, bizdə evdə sayğac xarab oldu. Bir zənglə biz o sayğacı elə həmin gündə gəldilər, dəyişdilər o sayğacı. 199 çağrı mərkəzi var. Dostlar, elektriklə bağlı, işıqla bağlı hər hansı bir sualınız, probleminiz varsa, zəng edib sualınızı verə bilərsiniz və məsələnin həllini tapa bilərsiniz. Mənə maraqlıdır, ən çox hansı mövzuda müraciətlər olur 199 çağrı mərkəzinə? Daha çox. Bəzi hallarda deyək ki, məsəl üçün, şəhər ətrafı qəsəbələrdə və yaxud da yeni qəsəbələrin salınması zamanı, elektrik enerjisinin kəsilməsi artıq orada labüd bir hal olur. Yəni, bu hal üçün, düzdür, bir çox hallarda Azərişik tərəfindən mətbuat və digər abunəçilər qabacadan məlumatlandırılır. Amma elektrik enerjisi kəsilən zaman hamı əlbəttə ki, məlumat olmadığı üçün artıq bu zaman zənglər başlayır gəlməyə. Yəni, insanlar tam məlumatlı olmadıqları üçün müraciətlər edirlər. Yəni, müraciət zamanı həm zənglər, həm bayaq dediyim kimi elektron qaydada müraciətlər, sosial şəbəkələr üzərindən edilmiş müraciətlər anında da cavablandırılır və mən düşünürəm ki, son zamanlar təkmilləşdirilmiş müasir bir çağrı mərkəzi bütün abunəçilərimizin bütün suallarını tam şəkildə əhatə edir
ve tam şekilde cevablandırır. Ve mesela həllini tapana kadar abunəçilərinin yanındadır. Bu da gösterir ki, ne kadar bu mevzuda 199 çağrı mərkəzindeki operatorlarda artık məlumat olacak. Qəza baş verib ve bu qəza ne kadar vaxta həllini tapacak. Çünkü bundan qabaq belə idi ki, qəza baş verib, işıq yanmırsa, qəza baş verib, ne vaxt düzələcək bilmirik. Göndermişim. Hə, göndermişim. Monitor gedib. Ama yani bu haqda artık etraflı məlumat veriləcək bu 199'da. Bildiyiniz kimi biz bayaq qeyd elədik. Yəni çağrı mərkəzi həm məlumatlıdır tam şəkildə, həm də artıq onlar elektron qaydada, həmin elektron 3D mobil xəritə vasitəsilə təmin olunub. Yerlərdə baş vermiş qəzalar artıq onlar tam şəkildə məlumatlı olurlar qəzalarla. Ona görə də onlar artık suallara yerindəcə, anında da cevap verə bilirlər. Və hətta mən sizə deyim ki, biz bu yeniliklərdən danışarsan qeyd edeyim ki, bizim artık Azərişığın ağıllı şəbəkələrin idarə etmə mərkəzi formalaşdırılmışdır ki, bu çağrı mərkəzi də həmin deməli, idarə etmə mərkəzi, ağıllı şəbəkələrin idarə etmə mərkəzi... SKADA səhv eləmirəm isə. Yox, SKADA da onun bir qoludur. Ve bu vahid bir platforma üzerinde formalaştırılıbdır. Hemen o ağlı şebekelerin idare etme mərkəzi, bu İngilizce Smart Grid deyirlər ki, artık biz onu tətbiq etmeye başlamışıq. Ve o platforma üzerinde deməli, bizim bir neçə deməli, müasir texnologiyalarla idare olunan deməli, qurumlarımızı həmin platforma üzerinde cəmləşdirilib. Bura daxildir avtomatik idare etme mərkəzləri, bura daxildir deməli, çağrı mərkəzi, bura daxildir 3D mobile həmin xəritə, bura daxildir deməli, digər bütün idarə etmə mərkəzlərinin funksionallığını özündə cəmləşdirən ağlı şəbəkələr mərkəzi ki, artıq bu zaman belə deyək, vahid platforma üzərində hər kəs deməli, istənilən bir anda baş vermiş hadisəni yerindəcə görür. Ağlı şəbəkənin əsas funksionallığı ondan ibarətdir ki, həmin xəritə üzərində baş vermiş qəza yerindəcə digər mənbədən həmin şəbəkəni deməli, qapayır. Həmin şəbəkədə artıq elektrik enerjisi deməli, olur. Bərpa olunur. Artıq keçir ikinci deməli, funksiyaya ki, böyük bir monitorda artık çağrı mərkəzinin operatorunun karşısında canlanır ki, həmin xəritə artık onun karşısındadır və baş vermiş qəza zamanı deməli, informasiya daxil olan kimi deməli, çağrı mərkəzinə, çağrı mərkəzi onu yerlərdə fəaliyyət göstərən bizim mobil qruplarımız var ki, həmin mobil qrupların əllərində planşetlər var. O planşetlərə göndərilir informasiya. Və bizim mobil qruplar deməli, yerinəcə dispetçer xidməti olaraq yerinəcə gedirlər. Bu zaman ərəfəsində artıq abunəçi elektrik enerjisinə təmin olunub. Sadəcə olaraq alternativ mənbəni bərpa etmək üçün bizim mobil qrupumuz yerinə gedir. Çıxış yolu. O yerinə gedən zamanı da deməli, bizim həmin monitorda, çağrı mərkəzimizdə oturan operator görür. Və artıq abunəçinin sualına cavab verə bilir ki, bizim işçimiz hansı istiqamətdədir. GPS vasitəsilə onlar izlənilir. Deməli, çıxdığı yerdən qəza mənbəyinə qədər olan məsafə operatorun gözünün önündədir. Çatanda da ora hətta məlumat verilir, çatdı. Və xəritə üzərindən, bu 3D xəritəsi üzərindən bunlar hamısı izlənilir. Və qəza bərpa olunduqdan sonra da artıq həmin yerdəki qırmızı yanırdı, bayaqçı görsənirdi, burada həyəcan var. O artıq yaşıl bir rəngə çevrilir. O halda, bəli, o halda artıq deməli, öz işini yekunlaşdırmış. Yəni yeni texnologiyalar Azərişığa da müdaxilə olunub və müsbət tərəfə işləyir. Və yeni texnologiyalardan danışmışkən mən istəyərdim sağacların optik gözlə oxunması da var. Bu nədir? Bizə üstünlüyü nədir bir abunəçi kimi? Bilirsiniz, mən sizə qeyd edeyim, bayaq dediniz, yeni texnologiyaların tətbiq olunması Azərişıqda da var. Mən deyərdim ki, Azərişıqda daha çoxdur. Biz rəqəmsallaşma istiqamətində daha çox deməli, işləyirik. Çünki həm ölkə rəhbərinin qarşıya qoyduğu
Strateji yol xəritəsində də qeyd edildiyi kimi bizim qarşımıza qoyulan məqsədlərdən biri də elektronlaşmanın yüksəldilməsi və bu cür texnologiyanın tətbiqidir. Bunlardan biri də əlbəttə ki, həmin sizin qeyd etdiyiniz bu optik gözdür. Optik göz vasitəsilə bizim nəzarətçilərimizlə abunəçilər arasında olan belə deyək, təmasların minimum indirilməsidir. Yəni, bu artıq biz bu proyekti başlamışıq. Bugün bunu Nərimanov rayonunda artıq yanvar ayı tətbiq eləmiş. Yəni, bu bir növ olaraq bu pandemiya dövründəki insanlar arasında ünsiyyətin minimuma indirilməsinin belə deyək, bariz nümunəsidir ki, həmin optik göz nəzarətçimizin əlində olan planşet vasitəsilə sayğac göstəricilərin oxunmasının elektron qaydada təmin olunmasından ibarətdir. Planşet yaxınlaşdırılır sayğaca, sayğacda olan informasiya net bir şəkildə avtomatik olaraq onun planşetində köçürülür. Əvvəllər belə idi ki, deyək ki, abunəçi o nəzarətçi o göstəricini özü yazırdı. Orada hər hansı bir mexaniki səhv ola bilərdi. Və yaxud da ki, düşünülmüş bir səhv də ola bilərdi. O da mümkün idi. Amma bugün artıq bu proses artıq elektronlaşıb. Bəs o elektron məlumatı abunəçiyə ötürülməsi? Mən sizə deyim, orada artıq bunun başqa bir tərəfi də var. Üstünlüklərdən biri ondan ibarətdir ki, həmin informasiya artıq planşetə gələn zaman, planşet onlayn şəbəkəyə qoşulduğu üçün bizim databeysimizdə o artıq onlayn qaydada bizim məlumatlar bazamıza gəlib oturur o informasiya. Əvvəl belə idi ki, onu yazırdı, sonra gətirirdi. Burada kompüterə istədiyi formada salırdı. Ola bilsin ki, yerdəki hər hansı bir səhv eləyə bilərdi, operator bir səhv eləyə bilərdi və yaxud nəzarətçi. Amma indi artıq sayğac göstəricisi elektron qaydada öz əksini tapır və elektron qaydada nəzarətçinin belə deyək də təması olmadan müdaxiləsi olmadan həyata keçirilir. Və abunəçi ilə artıq onun arasında belə deyək də münasibətlər artıq burada arada bir sərhədləşir. Yəni, bu pandemiyada çox böyük üstünlüyü vardır ki, ondan ibarətdir ki, artıq təmaslar azalır, kontaktlar azalır. Bundan əlavə biz bu kontaktların azalması istiqamətində başqa bir yönündə tədbir həyata keçirmişik ki, həmin informasiya artıq bizdə qeydiyyatda olan abunəçinin nömrəsinə elektron şəkildə göndərilir. Deyək ki, bildiriş kağız üzərində yox, deyək ki, kağız üzərində artıq başqa bir infeksiya falan, digər virus falan da ola bilərdi ki, bunlar artıq həmin telefon üzərindən və yaxud da ki, abunəçinin e-mail adresinə göndərilir və yaxud telefonuna göndərilir. Təşəkkür edirəm. Göndərilən zaman mən çox üzr istəyirəm. Abunəçiyə belə bir imkan yaranır ki, orada elektron qaydada göstərilmiş link vasitəsinə, linkin üzərinə tıklamaqla onlayn qaydada ödənişi həyata keçirə bilsin. Bu bizim həyatımızı daha da yüngülləşdirir, rahatlaşdırır. Bu artıq abunəçi hətta evdən çıxmadan bu pandemiya dövründə həmin o funksiyanı çox rahat qaydada yerinə getirə bilər. Yəni, artıq poçtda, banka gedib orada növbə gözləməyə ehtiyac qalmır. Kimdənsə hər hansı bir ünsiyyətə girməyə, təmasa girməyə ehtiyac qalmır. Yəni, abunəçi evindən çıxmadan onlayn qaydada ödənişini tam şəkildə edə bilər. Təşəkkür edirəm, Rahim Əlim. Mən xatırladım ki, qonağımız Azər İşıq Səhəmdar Cəmiyyətinin sədr müavini, çox hörmətli Ramil Yusifov idi. Ramil Əlim, təşəkkürlər məlumatınıza görə. Çox sağ olun. Biz reklamlara ayrılırıq, daha sonra davam edəcəyik.